Uzun Bahçe'de Ukrayna səfirliyinin yerləşdiyi binanın önündə Ukrayna xalqına dəstək aksiyası keçirilir. Aksiyada həm mənəvi dəstəkdən, həm də maddi dəstəkdən söhbət gedir. Humanitar yardım üçün girəndən elan verilir. Heç bir müdaxilə də yoxdur hələ ki. Gördüyünüz kimi şüarlar var, müxtəlif şüarlar var. Что вы рядом с нами и поддерживаете нас. Спасибо вам огромное. Правда. И вам дякуємо. Спасибо вам большое. Спасибо за встречу. Слава Україна! Слава! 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 Слава!
bilir misin? Yanlış o. Ukrayna destek olu. Destek olaq Ukrayna. Susmuyor, olmuyor. Dağılmışız, destek olur. Niye dağılmışız? Niye destek olur? Sinirdi. Ukrayna muharebe baktığımızda çok yardımcı olur. Başkasın! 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 Aziz izleyiciler, qeyd etdiyimiz kimi canlı yayını devam ettiririk. Ukrayna səfirliyi önündə Ukrayna xalqına dəstək aksiyası davam edir. Xeyli adamlar yerindən toplaşır. Müharibə əleyhinə şüarlarda səsləndirilir. Plakatlar qaldırılıb. Eləcə də bu gün qeyd etdiyimiz kimi yardımlar davam edir. Ukrayna xalqına yardımlar davam edir. Ukrayna'nın öz daxil işi və ona görə heç kim ona heç bir şey deyə bilməz. Bu Putinin birbaşa diktatoru dünyaya necə deyirlər? Hitlerin yolunu getdiyi bir daha adisini deyir və buna son qoymasını tələb edir. Ukrayna'nın Ukrayna'da əlin çəkdiyi və Ukrayna'da qətliyəmə son Kimlər fərqi yoxdur. Onlar da Putinlə bərabər eyni dərəcədə cinayətkarlar. Bu müharibə dəstək verirlər. Dayandırılmalıdır. Bu dəstək nə qədər gec deyil. Hamı Rusiyanı çökdürəcəklər. Həminən ki çökdürəcəklər. Tətbiq edilən sanksiyalar yavaş-yavaş işi görməkdədir. Ukraynaya güclü hərbi maliyyə dəstəyi var. Digər üsullarla yardımlar edilir və hər günə Rusiya zəifləyir, milyardlar itirir. Ukrayna isə möhkəmlənir, direniş artır, dəstək artır və bu haqlı müharibədə Ukraynanın qalib gələ bilməməsi mümkün deyil. Dünya baxdadır, dünya dəyişir. Artıq bu qarşı müharibələrin qələbə ilə nəticələnməsi mümkün deyil. Dünya dəyişir artıq. Yeni bir dünyada bizim bunu anlamır. Anlamasın. Yazasını öbür çəkir. Ukrayna! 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 Слава Україні! Героям слава! Слава Україні! Слава нації! Смерть ворогам! Ми победимо эту чуму російською! Обязательно! Победимо! Победимо! Україна, ми поруч! Азербайджан поруч! Я пишаюсь тим, що я громадянка Неньки, але я являюсь азербайджанкою. Дякую всім за підтримку, хто прийшов в підтримку України. Азербайджан, я за Ukrayna! Ukrayna! Ukrayna!
Tofik Bey, teşekkür ederim. За весь украинский народ. Это наш долг, мы обязаны. За всех нас. Большое-большое вам спасибо. Низкий поклон. Не за что. Мы должны там воевать даже. Пойду. Будет у меня разрешение на выезд. Я бы поехал. Тофик Бей, в 2008 году я за ночь поехал в Грузию, записался в добровольцы, чтобы воевать против России. Я все знаю. Teşekkür ederim. Не за что. Спасибо. Путин Бог! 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 Hal-hazırda bütün dünyada təkcə Rusiya və Ukrayna savaşı getmir və proseslər bu iki ölkə arasında ətrafında cərəyan etmir. Bugün dünyada qaranlıqla işığın savaşı gedir. Demokratiyayla avtoritarizmin, diktaturaların savaşı gedir. İstibdadla haqqın savaşı gedir. O baxımdan hər bir ölkə, hər bir xalq öz mövqeyini müəyyənləşdirməlidir. Mən çox qürurluyam, çox sevincliyəm ki, Azərbaycan xalqı bugün bura gəlməklə və biz son bir neçə gün ərzində sosial şəbəkələrdə Ukrayna xalqına verdiyi böyük, möhtəşəm dəstəklə haqqın yanında olduğunu ortaya qoydu. Azərbaycan hakimiyyəti bir neçə gün öncə Moskva ilə müttəfiqlik sənədi imzaladı, amma buna baxmayaraq aydın oldu ki, Azərbaycan xalqının gerçək müttəfiqi, Azərbaycan xalqının gerçək müttəfiqi Ukrayna xalqıdır. Biz Ukrayna xalqını haqq mübarizəsində dəstəkləyirik, biz sivil dünyanın yanındayıq, biz Amerika, Avropa Birliği və dünyanın bütün tərəfdarlar insanlarıyla, demokratlarıyla birlikdə Ukraynanın haqq savaşında müdafiə edirik və biz hesab edirik ki, Vladimir Putin'in Ukraynaya qarşı həyata keçirdiyi işğalçılıq siyasəti bütün dünyaya meydan oxumaqdır və ilk növbədə Rus xalqının özünə qarşı həyata keçirilən bir addımdır, siyasətdir. Ona görə də biz buradan səsimizi dünyaya duyurmaq istəyirik. Azərbaycan xalqı, Azərbaycanın bütün demokratik düşüncəli insanları haqqın yanındadılar, Ukraynanın yanındadılar, ədalətin yanındadılar. Biz Ukraynanın ərazi bütövlüyünə tam dəstək veririk. Biz bilirik ki, işğal nədir? Biz Azərbaycanlılar bilirik ki, təcavüz nədir? Müharibə nədir? Və biz müharibəyə son qoyulmasını tələb edirik. Ukraynalı körpələr səhər saat 5-də bomba yağışına tutulmamalıdır. Ukraynanın uşaqları Putinin siyasi ideyalarına qurban getməli deyillər. O uşaqların yaşamaq haqqı var. Ukrayna xalqının öz vətənində, öz torpağında azad, firavan bir şəkildə yaşamaq haqqı var və Ukrayna dövlətinin suverenliyi haqqı var, müstəqiliyi haqqı var. Bu haqqa heç kim təcavüz edə bilməz. Mən buradan səsimi Ukrayna xalqına duyurmaq istəyirəm. Slava Ukrayini, yaşasın Ukrayna xalqı, Azərbaycan xalqı haqq mübarizəsində Ukraynaya dəstək verir və dünya birliyinə də təşəkkür eləmək istəyirəm ki, demokratları, bütün dünya demokratlarına da təşəkkür eləmək istəyirəm ki, Ukraynanı bu savaşda tək qoymurlar və gələkən bütün yardımları Ukraynaya göstərirlər. Yaşasın Ukrayna, slava Ukrayini! Ukrayna slava! Смерть врагам! Слава нации! Путин прочь! Путин прочь! Путин прочь! Путин прочь! Путин Бог! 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 Анда! Анда! Путин Бог! Küçə çox dardır. Buna baxmayaraq yardım maşınları adı ilə, bəlkə də heç yardım maşınları deyirlər. Xeyli maşın gətirib, yolun da qarşısını kəsirlər. Biz imkan düşdükcə tanınmış şəxslərdən, siyasilərdən açıqlama alırıq. İndi AXDP sədrinin müavini Seymur bəyə yaxınlaşırıq. Seymur bəy, buyurun. Bugün sözün həqiqi mənasında çox qürurverici bir gündür ki, sadə Azərbaycan vətəndaşları,
tanımadığımız yüzlerle, minlerle insan gelirler bura ve Ukrayna'nın haklı mübarizəsində ona destek verirler. Biz Ukrayna'nın tərəfindəyik, ona görə ki, ədalət Ukrayna'nın tərəfindədir. Ona görə ki, haq Ukrayna'nın tərəfindədir. Beynəlxalq qanunlar Ukrayna'nın tərəfindədir. Putin'in bu müharibəni başlaması üçün əsas gətirdiyi bütün beynəlxalq sənədlər Ukrayna'nın tərəfindədir. BMT'nin qətnamələri Ukrayna'nın tərəfindədir. ATƏT'in təməl prinsipləri Ukrayna'nın tərəfindədir. Helsinki yekun haqlı Ukrayna'nın tərəfindədir. Və hər şey Ukrayna'nın tərəfindədir. Haqlı və ədalətli olan hər şey Ukrayna'nın tərəfindədir. Biz də Ukrayna'nın tərəfindəyik. Eyni zamanda biz Ukrayna xalqı ilə eyni güllənin hədəfinə gəlmiş bir xalqıq. Gəncəni, Bərdəni bombalayan güllələr indi Xarkovu, Kiyevi bombalayır. Ona görə də biz Ukrayna'nın yanında olmalıyıq. Bu hər bir Azərbaycanlının vicdan borcudur. Hamıya təşəkkür edirəm. Göründüğü kimi aksiya devam edir. İnsan seli. Mən sizə gəlir, akşama kimi olacaq. Fəzəxan bəy. Akşama kimi dağıtmaq istəyirlər ama. Dur orada gəlir. Вот основание. Давай! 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 Дав